Adım Rəşid Çulaqovdur. 1998-ci ildən Tuna şirkətinin təsisçisiyəm. Şirkətimiz 4 fəaliyyət növü üzrə fəaliyyət göstərməkdədir. Əsas offset mətbəəcilik, flexo etiket, əsnək ambalaj dediyimiz yumuşaq qablaşdırma məhsulları və plastik polietilin məhsullarının istehsalı ilə məşğuluq. Şirkətimizin 72 əməkdaşı fəaliyyət göstərməkdədir. Şirkətimiz yerli bazarda fəaliyyət göstərən toptan və pərakəndə sektorda bütün demək şirkətlərə məhsulların istehsalı ilə məşğuldur. Şirkətimizin avadanlıqları daha çox Avropa və demək Yaponiya avadanlıqlarından ibarətdir. Offset mətbəəcilikdə 5 rəngli 70-100 maşınları ilə xidmət göstərməkdəyik. Xidmətimizin offset mətbəəcilikdən əsasən plakatlar, posterlər, kağız, çanta, qutular, etiketlər, kitab və jurnalların istehsalı ilə məşğuluq. Bununla bağlı daha çox avadanlıqlarla avtomatlaşdırılmış qaydada istehsal strukturuna sahibdir. Flexo sahibizdə isə əsasən Almaniyanın Galus şirkətinin 7 və 8 rəngli çap maşınları fəaliyyət göstərməkdədir. Eyni zamanda Yaponiyanın Copac şirkətinin etiket istehsalı maşını yenə mövcuddur. Qablaşdırma məhsullarının yumuşaq qablaşdırma dediyimiz fəaliyyət alanımızda əsasən böyük çap maşınları, Central Impression dediyimiz mərkəzi baraban sistemli iki çap maşını mövcuddur. Bunlardan biri Tayvanın və digəri Almaniyanın çap maşınlarıdır. Burada da bildiyimiz bütün yumuşaq qablaşdırma dediyimiz, bakliyat dediyimiz sahələrdir. Bunlar mərci, lobya və s. marketlərdə gördüyünüz ürünlərdir. Semiçka və əsnək ambalajda dediyimiz bir çox məhsullar mövcuddur. Plastik istehsalında isə əsasən toptan və pərakəndə sektorda, marketlərdə və digər dükkanlarda mövcud olan polietilen torbalardır. Eyni zamanda sənayədə istifadə olunan qablaşdırma shrink film dediyimiz materialların istehsalı ilə məşğuluq. 23 ildir fəaliyyətimiz əsasən yerli bazarda olmağına baxmayaraq artıq dövlətimizin də köməyi ilə bilirsiniz ki, hal-hazırda Asproma dövlət təşkilatı müxtəlif dövlətlərdə Azərbaycan evləri açmaqdadır. Bizim də məqsədimiz bir şirkət olaraq artıq bizim də xarici bazara çıxmağımız və hər hansı bir məhsullarla orada ixrac yollarını açmağımızdır. Əsas planlarımız bundan ibarətdir. Bununla bağlı demək bir növ araşdırmalar aparırıq. Hal-hazırda Rusiya bazarı olsun və yaxın Şərqi Avropa bazarı olsun. Bunlara çıxış yollarını axtarmaqdayıq. Ümid edirəm ki, bu pandemiya dövründə bizə vermiş olduğu belə deyək, biraz işin az olması bizi bu yönlərə fikirləşməyi, daha çox bununla bağlı planlarımızı qurmağı və araşdırma aparmağı fürsət bildik. Və əsas məqsədimiz növbəti illərdə xarici bazara mallarımızı ixrac etməkdir. Sadaladığım kimi digər şirkətlərdən bizim fərqimiz əsasən ondan ibarətdir ki, bizim şirkətimiz sadəcə bir növ qablaşdırma məhsullarının istehsalına yox, bayaq da sadaladığım kimi bir çox qablaşdırma məhsullarının fəaliyyəti ilə məşğuldur. Yəni, normal prototip mətbəələrdə əgər bildiyimiz qədər çap avadanlıqları sadəcə offset fəaliyyətlə məşğuldursa, bizdə offsetlə yanaşı flexo çap məhsulları mövcuddur. Bunu bilirsiniz ki, yapışqanlı etiketlər istər qida qablaşdırmasında, istər sənaye qablaşdırmasında rulon etiketlərin istehsalında məşğuluq. Eyni zamanda əsnək ambalaj dediyimiz yenə yumuşaq qablaşdırma məhsullarının istehsalı ilə məşğuluq. Eyni zamanda da plastik torbaların çapı və onların hazırlanması ilə məşğuluq. Biraz fəaliyyət alanımız belə deyək, genişdir və normal bizim belə deyək, konkurentlərimizdən, əsas rəqiblərimizdən bizi fərqləndirən cəhət də bu fərqliliyimizdir. Pandemiya dövründə əsasən pərakəndə sektorunda çox sifarişlərimizin azalmağına səbəb olmuşdur. Amma qida sənayesində bir miqdar olsa da fəaliyyətimiz davam etməkdədir və pandemiya dövründə əsasən
şirkətimizin gələcəyə yönəlik planları ilə məşğul olmuşuq. Belə bir durumda bizə fürsət verib ki, şirkətimizdə olan əksiklikləri və problemlərin bir daha nəzərdən keçirərək, onları daha da yaxşılaşdıraraq, keyfiyyət, xidmət səviyyəsini daha da yüksəlməyə, yeni-yeni planlar, yeni-yeni ideyaların fikirləşməyimizə səbəb olmuşdur. Təbii ki, bu dövr bütün sahibkarlar üçün çətin bir dövrdür. Amma ki, bu sadəcə bizim ölkəyə xas deyil və bütün dünyada gedən bir prosesdir. Təbii ki, biz də ona görə bu dövrləri eyni zamanda sadəcə bir gəmgin bir vaxt və yaxud da ki, bir istehsalatın və yaxud da ki, ticarətin ümumiyyətcə təsirindən əlavə bir də yeni bir fürsətlər, yeni-yeni bazarların, yeni-yeni istehsal sahələrinin düşünməyimizə təbii ki, fürsət yaratmaqdadır. Mən ümid edirəm ki, bu bir çox sahibkarların elə bizim kimi də əsasən pandemiya dövründə əksikliklərimizin, problemlərimizin aradan qaldırılması üçün bir fürsət, bir zaman dilimi olduğunu düşünürəm. Marsol şirkətinin rəhbəri, hörmətli Tural bəy və onun kollektivi də təşəkkürümü bildirirəm ki, belə bir fəaliyyət alanında sahibkarların dərdlərini, problemlərini, onların bazarların açılışında, bir-birlərin tanış olmağında, hətta yerli bazarda belə olsaq, biz bəzən genişlənmiş artıq və inkişaf etmiş bir Azərbaycan bazarının hər kəsi tanımaya bilərik. Bəlkə də 20 il əvvəl hər kəs bu bazarda fəaliyyət göstərin, bir-birini tanınsa da, hal-hazırda bazar imkanları çox geniş olduğu üçün bir-birimizi tanımırıq və hər gündə bu yenilənir. Marsol şirkəti bu yöndə bir-birimizi tanımaq üçün gözəl fürsətlər və gözəl şəraitlər qurmaqdadır. Bununla bağlı mən təqdirə şayan bilirəm, Tural bəyin təşkilatçılığında keçirilən görüşləri, səhər yeməklərini, iş adamlarının bir araya gəlmələrini, hətta bu pandemiya dövründə keçirilən komissiyaların, sektorların Zoom-la olan proqramlarını və inanıram ki, gələcəkdə Marsol şirkəti daha gözəl və daha demək, sahibkarlığın inkişafında öz tövbəsini verəcək imzalar atacaqdır və bu sahədə də və gələcək fəaliyyətinizdə də uğurlar arzu edirəm.